Uşaqlar, N hərfi ilə başlayan sözlərdir. Meymun, meymun, masa, masa, maşın, maşın, hərəkət, aferin, uşaqlar, aferin. M elə bir söz deyin ki, M səsi sonda işlənsin. Kələm. Kələm. Uşaqlar, kələm neçə çalıdır? İki. Kələm sözündə hansı sahib var? Kələm sözü. Ç, L, bir də M. Aferin. Z hərfi ilə başlayan söz deyək. Z, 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 Zürafin sözündə F səsi var. Xeyr. Zürafə. Bəli. Var. Hansı harda işlənir uşaqlar? Zürafə. Ortada. Ortada işlənir. Zürafə sözü hansı hərflə bitir və həmin hərflə başlayan söz deyil? Ə. Ə hərfi ilə. Əsgər. Əsgər. Yaxşı. Uşaqlar, ad bildirən sözlər nəyə deyilir? Əncir. Yetərli. Ad bildirən sözlər nəyə deyilir? Hara sualına cavab verən sözlər denən? Sumqayıt, Bakı, Zəncilan. Əla. Yaxşı. Uşaqlar, bəs əlifbamızda hansı hərfdir ki? Eyni hərfdir, iki səsi ifadə edir. Ç. Ç. Kürkə. Kürkə. Yaxşı. Kürkə. Kələm, kök, karusel. Hansı fərqlidir? Kələm, kök, karusel. Bəs əlifbamızda hansı hərflə başlayan söz yoxdur? Harda işlənir uşaqlar onlar? Harda işlənir? Ağırda uşaqlar. Elə bir söz deyin ki, ğ səsi sonda işlənir. Sırğa. Sırğa sözündə harda işlənir uşaqlar? Sonda. Harda, sırğa. Bəs sonda işlənən? Nə deyərik? Dalı. Yax. Sonra? Sarımsaq, yaxşı. Uşaqlar, bəs əlamət bildirən sözlər, sarımsaq sözü sarımsaq qıyna bitir. Əlamət bildirən sözlər nəyə deyilir uşaqlar? Əlamətini bildirir. Sualları necə? Əlamət bildirən sözlər deyək uşaqlar. Əlamət bildirən sözlər deyək. Rənglər. Məsələn, nə deyək? Birləşməsində əlamət bildirən söz hansıdır? İşıqlıdır yoxsa otaq sözüdür uşaqlar? İşıqlı. İşıqlı. Yaxşı. Qırmızı alma söz birləşməsində ad bildirən söz hansıdır? Qırmızı. Qırmızı. Qırmızı alma. Almadır. Qırmızı nə bildirir uşaqlar? Alma. Qırmızı almanın nəyini bildirir? Əlamətini bildirir. İncə ilə şirvən. Hərəkət bildirən sözlər nəyə deyilir? Əşanın hərəkəti. Sualları. İnci, əlamət bir, hərəkət bildirən sözlər denə bilmərəm. Göy, qırmızı. Yox, hərəkət bildirən sözlər. Bəli, hərəkət bildirən sözlər deyə. Hərəkət. Qaçır. Sonra? Hoppanır. Başqa? Başqa şaqlar. Gəzir. Gəzir. Neçə zamanı var? Üç. Hansılardır? İndiki. İndiki. Sonra? Keçmiş. Bir nəfər desin. Buyur, Məhəmmədə. İndiki, keçmiş, gələcək.
zamandadır? İddiazın indiki. Fərman, oturacaq. Hansı zamandadır? Gələcək. Gələcək zamanda. Uşaq kim mənə gələcək zamanda söz deyər? Mənə. Oturacaq, oturacaq. O mən dedim. Aylin, buyur. Gələcək, gələcək. Gələcək, gələcək, gələcək. Yazacaq, yaxşı. Gələcək, gələcək. Əla, kim mənə indiki zamanda söz deyər? Yaxşı. Kim mənə indiki zamanda söz deyər? Mən, indiki. İndiki zamanda. Buyur, İnci, indiki zamanda söz deyər. Oturur. Oturur. Başqa? Yazır. Mədinə. Oynayır. Oynayır. Yaxşı, kim mənə keçmiş zamanda söz deyər? Mən. Deyərlərini, Ömər desin mənə keçmiş zamanda söz. Nə deyərsən? Öskürdü. Gözləyər. Oxudu. Oxudu. Başqa uşaqlar? Oxudu. Qaçdı. Qaçdı. Sonra? Ağladı. Uşaqlar toplar. Komponentlərə hansılardır? Toplar. Çıxmanın komponentləri. Ağlar. Yaxşı. Uşaqlar, biz sizinə saatı keçmişik, düzdür? Yaxşı. Kiçik əqrəb 3-ün üstündədir. Böyük əqrəb 6-ın üstündə olsa. Saatı. Saatı üstündə olanda gözlər yarısı olur. Kiçik əqrəb 5-in üstündə, böyük əqrəb 12-nin üstündə olan. Yaxşı, belə bir sual verirəm. Saat 5 tamamdır. 3 saat sonra neçə olacaq? 8 tamam. Bəli, yaxşı. Saat 9 tamamdır. 4 saat əvvəllik çəkdi. 5 tamam. 5 tamam. Yaxşı, belə bir sual verirəm. Ömər məktəbə saat 7-də getməli idi. Amma 1 saat tez gedib. Ömər saat neçədə gedib? 6-da. 1 saat tez deyəndə 6-da. Yaxşı. İnci kursa saat 3-də getməli idi. 2 saat gecikib. 5-də gecikib. 5 tamamda. Yaxşı. Uşaqlar, deyin mənə. 9-u 10-a tamamlamaq üçün neçə lazımdır? 1. 1. Bəs 7-ni 10-a tamamlamaq üçün neçə lazımdır? 3. Yaxşı. Deyin mənə 7 ilə 4-ün cəmi. 3. 7 ilə 4-ün cəmi. 11. Aylin. Aylin cavab verəcək mənə. Aylin 11 ilə 2-nin fərqi. Tez ol. 11 ilə 2-nin fərqi neçə edir? 9. Afərin. 9 uşaqlar tək ədəddir, cüt ədəddir. Tək ədəddir. Uşaqlar 9-un sağındakı tək ədəd neçədir? 11. 11-dir. Yaxşı. 16 tək ədəddir, cüt ədəddir uşaqlar. Cüt. Cüt. 16-dan əvvəl hansı cüt ədəd gəlir? 4. 14. 14. 14 hansı ədədin 2 qatıdır uşaqlar? 6. 7. 7. 7. Ömər. 6-nın 2 qatı neçəyə deyir bəs? 12. 12. İnci, 8-in 2 qatı neçəyə deyir bəs? 8-in 2 qatı. 16. Neçə elədi? 3-cü deyir də uşaqlar. 16. Gülüzar, 5-in 2 qatı neçəyə deyir? Sakin. 5-in 2 qatı neçəyə deyir? 10. 2 qatı 18 olan ədəd hansıdır uşaqlar? 6. 9. Süpersən Ömər. Bəs 2 qatı 16 olan ədəd hansıdır? 8. 8. Mədinə, 4-ün 2 qatı neçə edir? 8. 8. Mədinə cavab verirdim. Uşaqlar kimə deyirəm o cavab versin? Yaxşı. Uşaqlar, bəs 16-nı 20-yə tamamlamaq üçün mənə neçə lazımdır? 4 lazımdır. Afərin. Yaxşı. İndi isə keçək dərsimizə. Kütlənin nəyini ölçürlər? Tərəzidir. Kütlənin ölçü vahidləri hansılardır? Kila. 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 Mədinə. Onu sual verəcəkdir Mədinəyə. Bəli, kilogram qramla böyükdür. Mədinə, 8 kilogram böyükdür, 3 kilogram böyükdür. 8. 8 kilogram. Aylin, 500 qram böyükdür, yoxsa 2 kilogram böyükdür? 2 kilogram. 2 kilogram böyükdür, bəli. Yaxşı, görün buna kim cavab verəcək? 1000 qram böyükdür, yoxsa 1 kilogram böyükdür? 1 kilogram. Bərabərdir uşaqlar, 1 kilogram 1000 qrama bərabərdir. Yaxşı. İndi isə uşaqlar, keçək yaş məsələlərinə. Bir də tarazlıq məsələsinə aid deyim.
Tərəzinin bir gözündə 15 kiloqram çəki daşı var. Əyləşək Ömər, diqqətlə qulaq asın. Tərəzinin bir gözündə 15 kiloqram çəki daşı, digər gözündə isə 7 kiloqram kartof var. Mən tərəzini necə tarazlaşdırım? 8 kiloqram nə əlavə eləməliyəm? Bəli, 8 kiloqram kartof əlavə eləməliyəm. Supersiz uşaqlar. Yaxşı, keçək yaş məsələsinə. İnci, sən Məmməyə cavab ver. İnci, Ömərin 11 yaşı var. Mədinə ondan 2 yaş balacadır. Mədinənin neçə yaşı var? 9. İnci cavab verir uşaqlar. Yaxşı, Mədinə, Gülzarın 8 yaşı. Mədinə, Gülzarın 8 yaşı var. Məhəmməd Əli ondan 4 yaş böyükdür. Məhəmməd Əlinin neçə yaşı var? 12. Yaxşı. Aylin, Məhəmməd Əlinin 7 yaşı var. Fərmanın yaşı bunun 2 qatıdır. Fərmanın neçə yaşı var? 14. 14. Afərin. Məhəmməd Əli. Ömər, Gülzarın 18 yaşı var. Bu, İncinin yaşının 2 qatıdır. İncinin neçə yaşı var? 9. Supersən, Məhəmməd Əli. Aylinin 8 yaşı var. O, bacısından 3 yaş kiçikdir. Bacısının neçə yaşı var? Bacısının 11. 11, afərin. Yaxşı, görün bu suala kim cavab verəcək? İncinin 15 yaşı var. O, qardaşından 4 yaş böyükdür. Qardaşından 11, afərin, Məhəmmədə cavab verdi. Yaxşı, keçək 2 qat məsələlərinə. Yaxşı, 6-nın 2 qatı var. 6-nın 2 qatı var. Bu sualı verin uşaqlar. Demirəm 6-nın 2 qatı hansı ədəddir. Sual verirəm. 6-nın 2 qatı ilə 3-ün cəmi. 15. Yaxşı, 7-nin 2 qatı ilə 4-ün fərqi. 4-ün fərqi. 10. Yaxşı, 2 qatı 10 olan ədəd hansı idi uşaqlar? 20. 2 qatı 10 olan ədəd. 5. 2 qatı 10 olan ədəd və 2-nin 2 qatının cəmi. 8. 9. 9. Aferin. Super uşaqlar. Arkadaşlar, heyvanlarını sayaq. Qoş. Yaxşı, pişi, əla, əla, sual verirəm. Atın balası, daca, inəyin balası, buzov, dəvənin balası, köşək. Yaxşı, su heyvanlarını Ömər saysın. Ömər su heyvanlarını say. Suda yaşayan heyvanları. Sonra, meduza, köpək balığı, sonra, dəniz heyvanı. Başqa uşaqlar? Balıqlar. Balıqlar. Ulduzlu balıqlar. Ondan sonra meduza. Yaxşı. Balina. Uşaqlar, suda quruda yaşayan heyvanları saysın Fərman. Baş. Fərman sayacaq. Suda quruda yaşayanları say Fərman. Xərçəng sonra. Aha. Su iti. Başqa uşaqlar? Başqa? Xərçəng. Xərçəng. Timsah. Timsah. Afərin. Yaxşı. Uşaqlar, hansı peşələri tanıyırıq? Hansı peşələri tanıyırıq? Həkim. Həkim. Sonra həkim. Məlum. Həkim. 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 Bir dəqiqə uşaqlar. Bir dəqiqə. Bir dəqiqə. Əla. Gülüzar, sən say peşələri. Başdan say. Peşələr hansılardır? Müəllim. Sonra? Tərbiyyəçi. Sürətli. Sonra? Həkim. Yağmur söndürən həkim. Başqa? Polis. Polis. Yaxşı. Təcil yardım. Aferin. Uşaqlar. Yetər dedi. Uşaqlar, yemək bişirən kimdir? Aşbazdır. Aşbazdır. Yaxşı. Saçımızı kəsən kimdir? Bərbər. Bərbər. Bəs evi tikənə, ev tikən kimdir? İnşaatçı. Yaxşı. Bəs çiçəkləri sulayan ağacları əşbər. Bağbandır, supersiz uşaqlar. Uşaqlar, marketə gedəndə sizə məsələn nəsə alırsınız? Bəli, satıcı. Yaxşı, indi isə uşaqlar yol hərəkəti qaydalarına keçəcəyik. Amma ilk öncə nəqliyyat vasitələrini soruşum. Nəqliyyat vasitələri neçə cür olur uşaqlar? Neçə növü var? Dörd növü var. Hansılardır? Hansılardır uşaqlar? Su. Yer üstü. Yer üstü. Yer altı. Yer altı. Su. Sonra. Hava nəqliyyatı hansılardır? Kimsə yox. Heyvanlar. Hava.
tamam. Buyur Ömer, hava nəqliyyatını say. Əyləşin uşaqlar. Hava nəqliyyatı? Aha. Helikopter. Hava şarı. Aferin. Yaxşı uşaqlar. Yerüstü nəqliyyatı Məhəmməd Əli saysın. Yerüstü. Bəli, yerüstü nəqliyyat hansılardır? Avtobus. Avtomobil, velosiped. Bəli, yaxşı. Uşaqlar, su nəqliyyatını ayrın say. Su nəqliyyatı hansıdır? Aferin, sonra. Əla. Uşaqlar, indi isə gəlin yol hərəkəti qaydalarına keçək. Baxın, sizə nişanları göstərəcəm. Siz də mənə bu hansı nişandır deyəcəksiniz. Yaxşı. Baxaq. Yeraltı keçidi. Yeraltı keçidi. Bu nədir uşaqlar? Yeraltı piyada keçidi. Yaxşı. Baxaq, bu nədir uşaqlar? Avtobus dayanacağı. Baxaq. Bu piyadaların keçidi qadağandır. Yaxşı, buna baxaq. Yerüstü keçidi. Yerüstü piyada keçidi. Bu nədir bəs uşaqlar? Diqqət, uşaqlar. Aferin, süpersiz uşaqlar. İdman oyunlarını sayaq. İdman oyunlarını sayaq.